Gören boydaysa ərzaq mağazasını yararaq oradan ödəniş terminalını uğurlayan dəstə zərərsizləşdirilir. Polis dəstənin 3 üzvünü elə rayon ərazisində, 2 nəfəri isə Bakı şəhərində saxlayıb. Oktyabrın 24-ü səhər saat 6 radələrində 5 nəfərdən ibarət dəstə Goranboy rayonunun Qızıl Hacılı qəsəbəsində yerləşən ərzaq mağazalarının birindən ödəniş terminalını uğurlayıb. Aparılan əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən Vaqif Hüseynov, Elşən Qurbanov, İlkin Şıxiyev, Sadıq Sadıqov və Elçin adlı şəxs saxlanılıb. Naməlum şəxs və şəxslər Goranboy rayonunun Qızıl Hacılı qəsəbəsində yerləşən marketə qanunsuz daxil olaraq mağazada olan Milli Ön ödəmə aparatını içərisində olan 3036 manat pullə birlikdə gizli olaraq talanmaqla uğurlamışdılar. Araşdırma zamanı məlum olub ki, dəstə üzvləri ödəmə terminalını tamah məqsədi ilə uğurlayaraq qüsur üsürlə açıb və içərisindəki pulu öz aralarında bölüblər. Hadisəni törədən şəxslərin üçü əvvəllər məhkumluq həyatı yaşayıb. Faktla bağlı Goranboy rayon polis şöbəsində cinayət işi açılıb araşdırmalar davam etdirilir. Polis dəstə üzvlərinin digər cinayətlərdə iştirak edib etmədiyini də araşdırır. Respublikanın daxili işlər orqanları tərəfindən gün ərzində 48 cinayət faktı qeyd alınıb, onların 18-i isti izlərlə açılıb. Cinayət məcəlləsinin müxtəlif maddələri ilə axtarılan 9 nəfər.